Bildiyiniz kimi 13 noyabr Sosial Müdafiə Naziri Sahil Babayev bizi şəxsən qəbul elədi, lakin bu görüşdə heç bir nəticə əldə olunmadı. Bizim suallarımız cavabsız qaldı. Şəxsən nazirə ünvanladığım suallara gah dedi ki, siz manipulyasiya edirsiniz. Suallarıma israrla davam etdikdə isə dedi, bu artıq populizmdir. Yəni, cənab nazir özü populizm ifadəsinin mənasını çox gözəl bilir. Bu, məmurların siyasətidir. Bizim kimi sadə vətəndaşların yox. Biz görüş zamanı mətbuatın olmasını tələb elədik, lakin bundan imtina elədilər. Media nümayəndələrinin olmasını tələb elədik, bundan imtina elədilər. Bizim görüşdən sonra Sahil Babayev mətbuata açıqlaması zamanı bizi çox kiçik bir qrup adlandırıb. Lakin mənə elə gəlir ki, biz çox kiçik bir qrup deyilik. Kiçik qrup 8800 nəfərdən indiyə qədər cəmi 114 şəhidin sənədlərinin hazırlanmasıdır. Mənə elə gəlir ki, bu qədər Azərbaycanda notariat konturları var. Fərmanın icrasından indiyə qədər bir aydan artıq zaman keçir və cəmi 114 nəfərin sənədinin hazırlanması günə təxminən 3 nəfər edir. Bu çox kiçik bir rəqəmdir. Lakin bizim sayımızın kiçildilməsi, az göstərilməsi bu məncə şəhid ailələrinə qarşı hörmətsizlikdir. Biz bir nəfər, burada bir nəfər narazı şəhid ailəsi olsa belə, məncə həmin şəhid ailəsinə böyük və xüsusi diqqətlə yanaşılmalıdır. Çünki bu ailə, bu şəxs vətənə şəhid verib. Məncə cənab nazirin rəqəmləri kiçiltmək siyasəti düzgün deyil. O rəqəmlərlə manipulyasiya edir. Və ikinci məsələ isə 4-cü ildə verilən pul sığorta puluydu. Lakin indi sizə verilən sığorta deyil. Bu bir dəfə, bunun adı da bir dəfəlik ödəmə, yəni sizə yardımdır. Siz əgər bu indiki pul sığorta olsaydı, bunu Azər sığorta verərdi. Yəni bu sığorta deyil, bizi problemdən yayındırmağa çalışır. Və Avtandin müəllim bizə dəfələrlə, yəni tək mənə yox, bir çox vətəndaşa göstərib, onun əlində iki sənəd var. O sənədlərdən biri Neftçala rayon sakininə, digəri isə Kəlbəcər rayon sakininə aiddir. Hansı ki, bizim bugünə qədər tələb etdiyimiz sübutlar var onda. Lakin biz yüzlərlə, minlərlə etiraz edən ailələrə göstərə bilmədiyi sənədlər, sadəcə iki vətəndaşın sənədi var onda. Bu sənədlərdə Azər sığortanın banka göndərişi haqqında sübut və möhür var. Hansı ki, biz də bunu tələb eləyirik, lakin bizə göstərə bilmirlər. Əgər bunların əlində iki vətəndaşın sənədinin olması, digər minlərlə insanın sənədinin olmamasının məsuliyyətini bizmi daşıyırıq? Biz tələb eləyirik ki, bizə bu qurumlar, istər Sosial Müdafiə Nazirliyi, istər Azər Sığorta rəsmi şəkildə cavab versin ki, o sübut onlarda yoxdur. Əks halda, əgər bu cavabı da verə bilmirlərsə, bizim hüququmuzu bərpa eləsinlər. Və heç bir fərqi yoxdur ki, biz bugün etiraz edən 100 nəfəri, sabah mən tək də ola bilərəm, amma mən öz suallarıma cavab alana qədər davam eləyəcəm, yəni onların qapılarını döyəcəm. Vərəsəliyi haqqında şəhadətnaməni bizə sübut olaraq göstərə bilməzlər. Əvvəlcə bütün qurumlar bir ağızdan dedilər ki, arxiv yandırılıb, sonra gördülər ki, bununla etirazçı kütlənin qarşısını ala bilmirlər. Vərəsəliyi şəhadətnaməsini bizə təqdim eləməyə başladılar. Gördülər, yenə biz qanə edə bilmirlər. İndi də başlayıblar bizi provokator adlandırmaqda. Burada məncə bu bizə qarşı yenə hörmətsizlikdir. Çünki biz sadəcə haqqımızı tələb eləyirik. Ola bilər ki, bu nazirliklər, qurumlar öyrəşməyib vətəndaşların öz haqqını tələb etməsinə. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.